Salam, hər vaxtınız xeyir, qurban qardaşımız, qurban bəy. Salamlayıram, sabahınız xeyir olsun. Gün o gün olsun ki, Azərbaycan, Azər Freedom ailəsi və Azərbaycanda yaxşı insanlarımız gözəl günlərə, yaxşı həyata qayıtmağını arzulayıram. Düzdür, Azərbaycanda bu bir mənalıdır ki, çətindir. Siz özünüzdə çıxışların çoxunda bir olmağımızı, bir-birin əlindən bərk yapışmağımızı hər dəfə təhrif edirsiniz. Təşəkkür edirəm. Alimlərimizin, atalarımızın, babalarımızın deyimi var axı. Bir həqiqətin izicə düşməyən xalq bir gün yalanın cığırında boğulub məhv olur. Bu insanlar üçündür bu deyimlər, bu məsələlər, bu atalarımızın, alimlərimizin, savadlı insanlarımızın dedikləri bu hamısı bugünkü nəsil üçündür. Amma inanın onu qavrayan çox azdır, çox az. Ona görə də əlbət ki, bir olmağımız gözəldir, bir rəşməyimiz gözəldir, bir-birə dayaq olmağımız gözəldir. Nə gözəl, nə qürur edici bir gündür ki, bugün validə anaya da birləşib, kimin qolundan nə qopursa, 1 manat mı, 2 manat mı, 5 manat mı, fərqi yoxdur. Əgər onu eləyirsə, o böyük bir işdir. Bu xoş bir gündür, bu böyük bir addımdır. Mən özüm inşaat üzərə oxumuş bir mütəxəssis olduğuma baxmayaraq, hərdən bir düşəndə deyim ki, şairəm yox, şair deyiləm. Amma olur, hərdən bir yazıram. Çünki Azərbaycanın bu kədərinə, qəminə, Azərbaycanda baş verənlərə dözmək mümkündür. Ona görə hərdən bir görürsən ki, bir cısma qara nəsə yazıram. Bir yaxınlarda gedişətlərə baxdım, götürdüm, yazdım ki, bir gün deyəcəklər, bu da dəlidir. Ağıldan, kamaldan, dildən zəlidir. Kimin kim olduğu çoxdan bəllidir. Deyəndə siz busuz, oldum xəcalət. Bilən varmı hara gedir bu millət? Bircə-bircə parçalandıq, burada biz denavaqdan qismət olduq, quruda biz. Bircə-bircə parçalandıq, burada biz denavaqdan qismət olduq, quruda biz. İmkansızdır ta dincələk, görda biz. Bir yanı nifrət, bir yanı zülmət, bilən varmı hara gedir bu millət? Dolayısı xətaymış, düzü xətaymış. Asları xətaymış, üzü xətaymış, 101 insanlığın yüzü xətaymış, nə toplumdur, nə qurumdur, nə dövlət, bilən varmı hara gedir bu millət? Mənə qul ol deyir öz vətənində, zorlanıb boğulluq çirkab içində, valla təbəssüm yox heç bir kəsin üzündə, yarasa bülbüldən soruşur xəlvət, bilən varmı hara gedir bu millət? Təşəkkür edirəm, sizə gözəl günlər arzulayıram. Yenə də hər bir Azər Freedom ailəsinə böyük minnətdarlığım var. Təki bir olaq, təki bu dövləti, təki bu xalqı azad eləməyə vaxtımız, zamanımız çatsın, ömrümüz çatsın. Gün o gün olsun ki, heç olmasa bircə gün olsa da görək ki, Azərbaycan xalqı deyilən firavan bir gündə yaşayır. Heç olmasa bircə gün vaxtımız ola. Mənim özümə görə deyirəm, bircə gün görəm ki, doğrudan da Azərbaycan gözəl yaşayır. Düzdür, Azərbaycanda çətinləşir, yalancılıq başa alıb gedir, fırıldaqçılıq başa alıb gedir. Amma heç olmasa işlərində gözəlləri də var, yaxşıları da var, validə kimi analar var. Validə kimi anaların oğlu kimi oğullar var, yaxşı kişilərimiz var. O günləri mən dünən WhatsApp-da qeyd elədim. Sağ olun, yenə də təşəkkür edirəm, üzr istəyirəm. Bəlkə başınızı ağrıtdım, bəlkə yordum sizi. Amma baxmayaraq ona, hər şeyə görə üzrü sayın. Nə demək borcumuzdur.